Salam, hər vaxtınız xeyirli olsun, hörmətli kanal izlənləri. Masazırda hündür bir ərazidə, məktəbə dayanacağa yaxın bir ərazidə bax belə bir görünüşü olan, 4 otaqlı kürsülü həyət evi satışdadır. Ev 2 sot torpaq sahəsində tikilib. Bu evin görünüşü, qaz, su, işıq daimidir. Tikilişi çox keyfiyyətlidir və təmir də çox gözəl keyfiyyətli təmir olunubdur. Çox gözəl zəngli oboylar vurulub. Evin üst görünüşü və göründüyü kimi bax evin kombisi var, yəni kombi aparatı hazır, radiatorlar evdə hazır. Tam yaşayışa yararlı vəziyyətdədir. Bu da torpaq sahəsidir ki, burada yan tərəflərdə ağac əkmək üçün, göləşmək üçün yer saxlanılıb. Elini bir darvaza qoyulubdur. Qurunçuların axması üçün trabxəttə bax belə bir geniş, uzunluqluq da belə bir trabxətt qoyulubdur. Nəhayət, göründüyü kimi çox gözəl belə bir daş düzülüb. Ev tam təmirli vəziyyətdədir. Yəni çox keyfiyyətli və belə deyək, bahalı, zövqlü aboylar və e, otaqların qapıları qoyulub. Qeyd etdim ki, bax burda e, deməli e, kombi sistemi, kombi aparatı artıq qoyulub, hazır vəziyyətdədir. Və burda zirzəmidə hidroforu e, və ehtiyat su çəni də var ki, yəni ola bilər ki, qəza olarsa, su ular kəsilərsə, ehtiyat su çəni var. Evə daxil olaraq, evə daxil olduqda bax belə bir geniş dəhlizi, radiator göründüyü kimi bax dəhlizdə də qoyulubdur. Evin girişində bax belə bir e, mətlax döşənibdir pilləkənlərə və döşəməsinə. Divar kağızları bax belə göründüyü kimi çox gözəl, zövqlü bir divar kağızları qoyulub. Döşəməsi laminatdır. Çox keyfiyyətli tikilisi var və çox gözəl zövqlü də belə bir təmirə var evin. Bu evin deməli geniş bax belə bir dəhlizi. Bura e, zal otağıdır. Geniş bir zal otağı var. Kifayət qədər çox gözəl, geniş bir zal otağıdır. Pəncərəsi göründü ki, bax belə bir enli pəncərəsi. Otaq gözəl, yaxşı belə işıqla da gün işığı da düşür, həyətinə baxır pəncərəsi. Radiator otağa görək, bax belə bir böyük e, seksiyalarla olan bir radiator qoyulubdur. Və 3 yataq otağı. Ev çox gözəl təmir olunubdur. Dıvar kağızlarının, yəni qiymətinə baxdıqda 70-80 manatlıq, yəni divar kağızları vurulubdur. Təmiz taxta qapılardır, keyfiyyətli. Bax, belə bir təmiz taxta qapılar qoyulubdur otaqların hər birinə. Bura isə ikinci yataq otağı. Yəni ümumi üçüncü otaq. Və burada üçüncü yataq otağı, ümumi dördüncü bir otaqdır. Yəni göründüyü kimi otaqlara da gün işığı düşür. Və belə bir mətbəxi, geniş bir mətbəxi var. Yəni çox geniş bir mətbəxdir. kifayət qədər, yəni rahatlıqla burda stol da qoymaq olar. Həyətinə baxın, pəncərəsi. Evin 4 bir tərəfi poşa daşla tikilib, beton kəmərlidir, fundament qarkaz betonludur. Yəni evin betonda kəmərində, fundamentinə də çox və armaturlar da, yəni 12x16-lıq armaturlar atılıbdır. Bura isə hamam otağıdır, metro kafellidir. Ev göründüyü kimi tam təmirli, gözəl, hazır vəziyyətdədir. Sənəd qaydasında da çıxarış mükəttədir. Notarial kontorda alıq-satığa gediləcək və birbaşa alıcının adına sənədləşdiriləcəkdir. Bu evin başlanğıc qiyməti 80.000 manat deyilir. Real alıcıya endirim olacaqdır. Hər kim alarsa, Allah xeyrini versin.